Gördüyünüz bu mətbəx adası sizin rahatlığınız üçün istədiyiniz istiqamətdə hərəkət eləyir. Mənzili fərqləndirən bir çox üstünlüklər var. Gəlin bir-bir tanış olaq. Divarlarda nə boya, nə də divar kağızlarından istifadə olunub. MDF panellər, qapılarda isə MDF şponlardan istifadə olunub. Çox da maraqlı görsənir. Bura qonaq otağıdır. Gəlin biz ilkin olaraq mətbəx hissəsindən başlayaq. Mətbəxin mərkəzində gəzən bir ada, qarşısında geniş eyvanı. Daxilində də bütün texnikalar var. Hətta qabyanına qədər quraşdırılıb. Hər biri də boş markasına məxsusdur. Üstü də təbii mərmərdir. Qonaq otağına giriş-çıxış rahat olsun deyə belə bir sürgülü qapı düşünüblər. Döşəmə hissəsində parket, qonaq otağının sahəsi kifayət qədər yaxşıdır. 2 panoramik pəncərə və eyni eyvana çıxış da mövcuddur. İstilik sistemi kombidir. Mənzil Baku City Residence yaşayış kompleksində yerləşir. Hol hissəsində yığılmış dolab. Burada ümumi olan hamam otağı, yəni birinci hamam otağıdır. Hətta mərkəzi musiqi sistemi də quraşdırılıb və birinci əsas yataq otağı, sona qədər yığılmış dolab, daxilində də vanna otağı. İkinci yataq otağında sahəsi yaxşıdır və hazır şəkildə də burada dolab yığılıb. Dəyərli dostlar, mənzil ərazinin premium binası olan Baku City Residence-də yerləşir. Ağşəhər dairəsinin yanındadır. Nə zaman baxış keçirmək istəsəniz, öncədən xəbər edin.